Azərbaycan Respublikası Mina Təmizləmə Agentliyi tərəfindən Şuşada aparılan təmizləmə əməliyyatı zamanı martın 15-də iki müxtəlif yerdə raket qalıqları aşkar olunub. Həmin raket qalıqları Bakıya gətirilib. Agentliyin operativ qərargah rəisi İdris İsmailov jurnalistlərə açıqlamasında bildirdi ki, aparılan tədqiqat zamanı raketin üzərindəki 9M723 indeks kodu yoxlanılıb. Məlum olub ki, bu İskəndər operativ taktiki raket kompleksindən atılmış raketin qalıqlarıdır. Son aparılan araşdırma nəticəsində belə qənaətə gəlindi ki, atılmış raket İskəndər M raketidir və hal-hazırda əvəzdə o əmin raketin qalıqlarıdır və əlavə də hal-hazırda qrup tərəfindən partlayış yerində və onun ətrafında deməli, ilkin tədqiqatlar həyata keçirilməkdədir. Qeyd edək ki, raketin uzunluğu 7 metr 20 santimetr, eni isə 920 millimetrdir.